Herkese salam, kanalıma tekrar yeniden hoş gelmişsiniz. Bu video Azərbaycan xalq musiqisinin əsasları fənninə aid olan ilk dərs videosudur. Video keçməzdən əvvəl bir məqamı vurgulamaq istəyirəm. Mənim bu fənni Bakı Musiqi Akademiyasında təhsil aldığım illərdə Cəmilə xanım Həsənova tədris etmişdi və mənə bu fənni sevdirdiyi üçün ona bu video vasitəsilə öz minnətdarlığımı bildirirəm. Gəlin dərsə keçək. Bu videoda fənnin tarixi, məqsədi və vəzifələri haqqında söhbət açmağa çalışacağım. Ümumiyyətlə, fənnin adı Üzeyir Hacıbəylinin 1945-ci ildə ilk dəfə rus dilində çap etdirdiyi Azərbaycan Xalq Musiqisinin Əsasları adlı elmi fundamental əsərindən götürülüb. Hər nə qədər kitab 1945-ci ildə ilk dəfə çap edilsə də, Üzeyir Hacıbəyli ümumiyyətlə bu fənni konservatoriyaya yaranan ilk günlərdən etibarən tədris proqramına daxil etmişdi. Kitab 1950-ci ildə Üzeyir Hacıbəylinin nəzəriyyə sahəsindəki davamçısı hesab olunan Məmməd Salih İsmayılov və bəstəkar Sultan Hacıbəyov tərəfindən 1950-ci ildə Azərbaycan dilinə tərcümə edilmişdi. 2010-cu ildə isə bu kitab Bakı Musiqi Akademiyası tərəfindən yenidən, yeni redaksiyada və latın qrafikası ilə çap olunmuşdur. Üzeyir Hacıbəyli bu kitabında Azərbaycan xalq musiqisinin lad məqam xüsusiyyətlərini işləmiş və onu musiqi təcrübəsinə daxil etmişdi. Yəni Üzeyir Hacıbəyli bunu sübut etdirməyə çalışırdı ki, bizim musiqi nümunələrimizin hər biri özünün qanunları olan müəyyən ladlara əsaslanır. Yəni, tutalım ki, Avropa musiqisində major və minor ladı varsa və tutalım ki, əsərlər həmin o majora və yaxud da ki, minora əsaslanaraq yazılıbsa, ola bilər əlbəttə ki, tutalım ki, iki əsər major ladına əsaslansın, amma biri do majorda yazılmış olsun, biri sol majorda yazılmış olsun. Bu əlbəttə ki, tonallıqdır. Yəni, bir daha xatırlayaq ki, tonallıq ladın yerləşdiyi yüksəklikdir. Azərbaycan xalq musiqisində də bu kimi hallara rast gəlmək mümkündür. Tutalım ki, iki musiqi nümunəsi rastladına əsaslana bilər, onların mayələri fərqli ola bilər. Tutalım ki, biri do mayəli rastladına əsaslansın, o birisi isə sol mayəli rastladına əsaslansın. Amma istənilən halda, məsələn, rastladına əsaslanır və rastladının özünün müəyyən qanun uyğunluqları var. Eləcə də digər 6 əsas ladımızın, ümumiyyətlə Azərbaycan musiqisində 7 əsas lad var. Ras, Şur, Segah, Çaharqə, Şüştər, Bayat Şiraz və Hümayun. Həmçində 3 əlavə lad var. Yəni Üzeyir Hacıbəyli bu ladların hər birinin özünün qanuni uyğunluqlarını bu kitabda bizə izah edir. Bununla bağlı bəstəkar kitabın ilk söz adlanan hissəsində qeyd edirdi. Mən Azərbaycan xalq musiqisinin əsaslarını öyrənmək işinə 1925-ci ildə başlamışam. Seçdiyim bu mövzuya dair nə bir ədəbiyyat, nə xüsusi elmi əsərlər, nə də başqa bir vəsait olmadığına görə mən ancaq öz şəxsi müşahidələrimi, apardığım diqqətli tədqiqatın nəticələrinə və Azərbaycan xalq musiqisinin bütün nümunə və formalarının dərin təhlilinə əsaslanmağa məcbur oldum. İllər boyu gördüyüm iş prosesində əldə etdiyim nəticələrin düzgün olub-olmadığını yoxlamaq məqsədilə mən müəyyən vaxtlarda musiqişünaslar və Azərbaycan musiqisini yaxşı bilən şəxslər arasında elmi mübahisəli səciyyədə məruzələr etmişəm. Bu məruzə və mübahisələrdən məqsədim əldə etdiyim nəticələrin və Azərbaycan musiqisindəki əsas cəhətlərə dair bu və ya başqa məsələlərin həlli üçün gətirdiyim dəlillərin əsassız olduğuna məni inandıra biləcək əleyhdarlarla qarşılaşmaq idi. Məruzələrimdə mən Azərbaycan ladları səs qatarlarının ciddi konsekvent, kvarta quruluşlu, kvinta quruluşlu, kiçik və böyük sekstalar quruluşlu bir qanun üzrə qurulub, mütənasib sistemdən ibarət olduğunu izah etdikdə, bu bəzi musiqiçilərə süni və uydurma bir şey kimi gəlirdi. Lakin mən irəli sürdüyüm məsələlərin doğruluğunu Azərbaycan xalq musiqisi nümunələri ilə ispat edirdim. Bəstəkar yalnız ladlarımızın quruluşunu izah etməklə kifayətlənməyib, həmçinin kitabın ikinci hissəsində ümumiyyətlə bu ladlara əsaslanaraq necə musiqi bəstələmək lazımdır, onun da izahını verib. Hətta bəstəkar qeyd edirdi ki, Koroğlu operasında məhz bu qanunlara riayət edərək yazmışdı. Belə ki, Azərbaycan xalq musiqisinin əsaslarını öyrənmək sayəsindəki işimin bir bəstəkar olaraq mənim üçün əməli əhəmiyyəti o oldu ki, mən Koroğlu operasına yazdım. Azərbaycan xalq musiqi sənətinin əsasını təşkil edən ciddi qayda qanunlar, mən öz operamı yazarkən bunları əsas tutmuşam. Nəinki mənim yaradıcılıq qayəmə məxsus həyəcan və meyilləri boğdu, əksinə bu qanun qaydalar bir bünövrə olaraq azad yaradıcılıq fantaziyasının geniş üfüqlərini aydın işıqlandırıb, mənə daha artıq cəsarət verdi. Sərbəst qurulmasına və musiqi fakturasının mürəkkəb olmasına baxmayaraq, Koroğlu operası Azərbaycan dinləyicilərinə Azərbaycan xalq mahnı və melodiyalarını eyni ilə təkrar edən bəzi əsərlərdən daha yaxşı çatır. Çünki Koroğlu operası xalqın doğma musiqi dilində yazılmışdır. Mənim bu saat fikrim bizim qələbəni bir opera şəklində meydana qoymaq. Bu xüsusda xüsusi olaraq çalışırıq. Ondan əlavə, elmi işlərə gəldikdə əhəmiyyət verdiyim
Bu günlərdə akademi tərəfindən nəşr edilən mənim əsərimdir. Bu əsər Azərbaycan musiqisinin əsaslarına aid elmi bir əsərdir. Mən ümid edirəm ki, bu əsər nəinki Azərbaycan musiqisinin tərəqqisinə, bəlkə ümum sovet musiqisinin yeni bir yolla tərəqqi etməyinə xidmət edəcəkdir. Ondan əlavə, musiqişinatların nəzər diqqətini ona cəlb edirəm ki, bu əsərdə Azərbaycan musiqisinin təhlil və tədqiqindən əmələ gələn yeni teoremalar meydana gəlir. Ümid edirəm ki, musiqişinatlar o teoremalara nəzər yetirib, musiqisinin, musiqi elminin və musiqi sənətinin yeni yollarla tərəqqi etməsi məsələsinə daha ciddi əhəmiyyət verəcəkdirlər. Üzeyir Hacıbəyli bu elmi fundamental əsərini bəstəkar və musiqişinaslar üçün nəzərdə tutsa da, bugün musiqi üzrə təhsil alan bütün ixtisaslarda bu fən tədris olunur. Çünki bu fən musiqi təcrübəsində milli lad intonasiya xüsusiyyətlərinin daha dərindən dərk olunmasına yol açır. Həmçinin qeyd etmək istəyirəm ki, yuxarıda adını çəkdiyim və Üzeyir Hacıbəylinin nəzəriyyə sahəsindəki davamçısı hesab olunan Məmməd Salih İsmayılovun iki əsəri də var. Onlardan biri Azərbaycan xalq musiqisinin janrları adlanır, digəri isə Azərbaycan xalq musiqisinin muğam və məqam nəzəriyyəsinə dair elmi metodiki o çəkilər kitabı adlanır. Bu kitablarında Məmməd Salih İsmayılov Azərbaycan xalq musiqisinin lad məqam xüsusiyyətlərini bir növ inkişaf etdirmişdi. Bu videoda bu qədər. Növbəti videolarda görüşərik. Hələlik.